Lenkeran Şerh Heydar Elif Merkezi'nin resim stüdyosunun istihdadlı üzüllerini 28 May Respublika Günü'ne hasrettikleri sergini size təqdim edirik. Məktəbli dəftərimə partama ağaclara yazmışam adını. Bağçamdakı güllərə, bəmbəyaz səhifələrə yazmışam adını. Səmada ulduzlara, getdiyimiz yollara yazmışam adını. Ən gözəl gecələrə, bütün gözəlliklərə yazmışam adını. Keçmişə, gələcəyə, azadlıq istəyimə adını ürəyimə yazmışam. Dağılmış evlərimə, sönmüş ışıqlarıma, yarımçıq divarlara yazmışam. İçimdəki aləmə gördüyüm yuxularda dənizin sahilinə yazmışam adını. Gözlərdəki yaşlara, üzlərdəki yürüşə yazmışam adını.